Hə, yaman çoxalıbdır təzyiqlə bağlı. Sizdə də var aranızda, videolarınız çox gözəldir. Çox sağ olun. Axır ki o cümləni oxuya bildim də. Yəni bir dənəsi qaçırdı orada. O nə qədər eləyirəm bayaqdan oxuya bilirəm. Aysu, çox sağ olun. Şam, təşəkkür, Fidan, minnətdarım. Ayran verirsiniz mənə. Bu nə də ayrandır? Şam. Ramaşkanı qoydum dəmə. Geliyor mu kız? Gedim görüm xaladenikdə nə var. Ramaşka ilə. Ramaşka ilə nə içsək yaxşı olar, məsləhətdir. Nə məsləhət görürsüz? Təzə videomuzu baxın, bəyənin, like eləyin, xahiş eləyin. Bəlkə xurma ilə için. Hə, günüm. Xurmayla, hə, xurmayla daha poleznidir. Hı. Instagramda açıram, qoyuram bura elə. Görüm soyuducuda nə var? Soyuducuda kimsə var. Ay Allah, o kino nə qədər elə axtarıb tapa bilmirəm də. Xurma ilə istəmirəm, qəndlə içmək istəyirəm bir şey. Xurma nəsə ağzıma atsam bilirəm ki, şey olacam. Ürəyim vuracaq. Gəl otur, mən düzəldərəm də, niyə fırlarsın? Qənd istəyirəm. Gəl otur. Niyə ki, camaata maraqlı olur axı belə gəzəndə. Gəzə-gəzə gələndə. Ya Allah. O şeyi də verərsən də mənə, süzəni. Hə? Durun deyə. Bir də bunu açım. Nə açırsan? Nə açırsan? Mən belə saxlaya-saxlaya oxuyacağam. Dedim, salam, aleyküm salam. Bizim nəsən, nə var, qayıdır. Bütün suallar buna bağlı. İnşallah. Nə oxusan onu da yazıram. Salam aleyküm, axşamınız xeyir olsun. Dəyərli, gözəl, qəbul insanlar, aleyküm salam. Hər kəs salamlayıram. Necəsiz? Yaxşıyam mən, çox sağ olun. Ay, Zirəddin burada olsaydı qoşulardım ondan canlıya. Görün buradadır. Görün Zirəddin canlıdadırsa deyin, xəbər eləyin mənə, qoşulaq ondan. Zaur İsmailov, Asiman, Zaur, Saatlı. Qəşəng video paylaşmışıq həm Instagramda, həm də TikTokda. Hər biriniz Sərxan, çox sağ ol əzizim. Sərxan, necəsən? Nə var, nə yox? Kefin, əhvalın? Dəyərli Sərxan. O gün sənin o vaxt çəkdiyin bir film fraqmenti keçdi qarşıma TikTokda. Yadında Türkiyədən aktyorları dəvət eləmişdin. Səhv eləmirəmsə rəhmətlik şeyin nədir? Rəhim Rəhimlinin evində çəkirdik. Yadında mən də gəlmişdim ora. Möhtəşəm idi də. Sənin işlərin möhtəşəm olub hər zaman. Allah sənə dəyməsin. Balalarını da qorusun. Yadında o film çox qəşəng idi. Özü də türkcə o dublyaj olunmuşdu da, çox qəşəng idi. Çox sağ olun, çox təşəkkür. Sərxan ürəkdir, Sərxan çox istəyirəm mən. Sərxan bir dənədir. Ay, nə yazmışdı ora? Bərdədən salamlar. İnşallah tezliklə. Zaursan, nə vaxt gələrsiniz? Plastik qapı, pəncərə, plastik qapı, pəncərə. Çox sağ olun. Nə vaxt verirsiniz? İnşallah tezliklə. Salam, axşamınız xeyir. Necəsiz? Necəsiz? Uzun müddətli izləyici paylaşan ulduzlar. Çox sağ olun. Təşəkkür edirəm. Bərdədən salamlar. Dadaşov İlqar. Aleykümə salam. Gəlin burada baxaq. Çox gözləyirik. İnşallah tezliklə. Sizi çox sevirəm. Çox sağ olun. Təşəkkür edirəm. Nə suallarınız varsa verin, danışaq. Söhbət eləyək bu gün axşam sizlə. Darıxmısınız? Gəlin belə danışaq da. Nə var ki burada? Qəşəng, sakit söhbətimizi aparaq. İnşallah verilişi başlayacaq. Verilişlə bağlı başlayacaq. Allahın köməyi ilə inşallah. Hər nə olursa xeyirlisi. Allah qurban olun. Salam. Maraqlı suallardan verin, cavablandıraq. Xudu Sazevi. Xudu Sazevi məndən küsüb. Namı məndən küsmə. Sənin xətrini çox istəyirəm mən. Dünyalar qədər. Həqiqətən dəyərlisiz. Ay günah, o kimdir elə? Hə? Bugün çox yorğun gəldim. Mən Gəncədə idim, inanırsınız, çəkilişim var idi. O qədər yorğun, o qədər halsız gəldim ki, biraz üstünüzə sağlıq, təzyiqim var. Ona görə heç yerə çıxa bilmirik. Şuşadan salamlar. ATV biraz dincəlsin də. Əlbəttə dincəlsin. Nə olar ki, dincəlsin də. Kim dincilmək istəyir, dincəlsin. Mən ümumiyyətlə bütün hadisələri belə xoş qarşılayan insanam. Həyatımda həmişə nə baş verirsə deyirəm ki, şükür. Ver onu mənə, sənə süzüm yaxşı stakan verim. Hə, süzgəcdən keçiddə onu. Eləyəcəm mən. Xan kəndindən salamlar. Aleyküm salam. Uşaqlar, bir dənə canlı yayımımızı bəyənin və bir də bizim bir qəşəng videomuz var. Zəhmət olmasa girin onu da Qəşəng bəyənin. deyil, özü sonuna baxın Hə, yazın. sonuna qədər baxmaq Sonu lazımdır. maraqlıdır. Çox maraqlıdır, çox. Hər kəs salam. Gül kimi hə, axıra kimi gəlmişdin, axıra kimi Heyf gedərdin. yanımda tava olmadı. Heyf. Heyf. Gəldi. Axırda korladı. Az bunu eləsən axıra kimi elədən, hə? Hər kəsə salam. Allah sizi də qorusun, var olasınız. Ucardan bizi izləyirlər. Yox, tava gəlmədi. Başqa bir şey gəldi. Aleyküm salam. Instagramda da paylaşmışıq, Zaur TikTokda deyir, birini da. oxuyur, yüzünü oxumur. Zaurun Hamısına baxa gözü bilərsiniz. zəifdir, görür yaxından. Mənim gözüm hələ ki yaxşı görür. Yazın, faka buradayım oxuyacağam. Gəncədən salamlar, Xırdalandan salamlar. Allah sizi qorusun. Ağdərədən salamlar. Salyan, Allah sizi ayırmasın. Gəncəyə nə vaxt gələcəksiniz? Göyçaydan salam, Laçından salam. Zaur doktor bizə əl elədi. Eşq olsun. Zaur Astaradan doktor. salam. Bilmirəm, Zaur dırı yazılmışdı da. Doktor Zaur, Qobudan nətərsən? salam. Eşq olsun Qobuya. Bakının bütün kəndlərinə salamlar. Mən Eşq olsun. Neftçaladan salam. Murmanskdan, Novxanıdan, Gürcüstandan, Dadaşov çox sağ olun. Tərtərdən, Duman var bayırda belə. Duman gəlir. Xudu saz evindən ötürü darıxmışam. Mən gələcəm bir gün. Əgər məndən küsməmisinizsə gələcəm. Niyam tam nam toyuna da gələ bilmədim sənin. Üzürlü say. Ümumiyyətlə axır vaxtlar heç yerə gedə bilmirik. Öz xəbərim var. Nə ad günlərinə. Bu gün Gəncədən qayıtmışam, yorğun arğın. İnanın gəldim, təzyiqim vardı. Yoxsa biz hələ planlaşdırırdıq getməyə. Pərvizin də ad gününə gedəmədim mən. Özüm çox narahat hiss elədim. Yəqin mən üzürlü sayar. Pərvizi çox istəyirəm. Nəyini Özü də açırsan? xətrim bilir. Qənd verərsən də mənə. İlkin Hacıyev, çox sağ olun, təşəkkür eləyirəm. Mən bilirsiniz, Hacı Bilkin adlı qrup yoldaşım. Ata, görüm Zirəddin buradadır. Zirəddinlə canlı açmaq istəyərdim qəşəng. Instagramda da paylaşmışıq, TikTokda Hə, da. həm Instagramda, həm Amma TikTokda mən dostlar. Instagramdan cavab yazıram. Zaur Mən TikTokdan zəhmət olmasa xahiş eləyirəm. Mən demişəm TikTokda çox baxılacaq, Günay deyib yox Instagramda. Dedim yaxşı baxarıq. Instagramda daha çox baxıram. Xeyr, TikTokda baxılacaq. Mən xahiş edirəm. Mənim o sonuncu paylaşdığım videonu çoxlu göndərmə eləyin, hə. Onda da artır. Bəyənən Instagramdan daha çox. Məncə Instagramdan daha çox baxırlar. Instagramdan daha çox baxırlar. Qoy görüm keçim Instagrama baxıram. Она танцует под шатен. Moskvadan salamlar. İndi biraz da buradan oxuyum da. Sən buradan oxu da, nə olar? Mən onları oxuya bilmirəm. Çox darıxırıq sizin üçün. Niyə axı bir Moskvadan canlı salam, axşamınız xeyir, necəsiz? Qarşınızda. Nə istəyirsiniz? Məni qoşmuruq, oxuyuruq. Keçin Instagrama yazın, oradan oxuyacağam. Çox darıxmışıq. Ucardan salamlar. Hamını salamlayırıq. Eşq olsun. Gül Çiçək çox sağ olun. Şəkidən Mən keçdim salamlar. Zaur Günay Sevilirsiniz. Instagram səhifəsinə. Qəmzəli Cavab çox sağ olun. Qəmzəli yəni yanağı belə batıq da, hə. Burası batıq. Belə. Qəmzəli. İstanbuldan salamlar. İstanbulda necədir vəziyyət? Maşallah maraqlı bir videodur. Artıq yazanlar var. Təzə veriliş olacaq inşallah. Biz TikTokda razqom görün. götürürük. TikTokda görün. Kəlbəcərdən salamlar, Cəllabaddan. Baxım görüm TikTokda. Qusar. Vəziyyət. Masallı. Görək hardan daha çox adamlar var. TikTokda daha azdır hələ ki. 12.800-dür. Niyə elə İndi az? paylaşı 13.000 oldu. Instagramda isə artıq 100.000-ə çatır Instagramda. Mən xahiş edirəm TikToku İzləyicilərimiz daha aktivləşdirək də. aktivdirlər TikTokda video Instagramda. paylaşmışam, onu aktivləşdirin. Kəlbəcərdən salamlar. Qoy mən bunu keçim də. Batmandan sizə salam. Mən xahiş edirəm sizdən. Axırıncı paylaşdığım videonu bəyənin və İnşallah. paylaşma, göndəri eləyin ki, bu biraz Salam, artsın. Razindan salamlar. Şükürov çox sağ olun. Goranboydan salam. Yevlaxdan Naftalandan. Suma xanım. Axşamınız xeyir Nura xanım. İsmayıllı Qafiyə oldu lap. Sumqayıtdan salamlar. Şirinova Tənha Gülbahar. qadın çox sağ olun. Tənha qadın. Bir videonun susmadan. axırını belə gözləmirdim. Mən nətər gözləyirdim. Başqa cür gözləyirmiş Təranə xanım. Necə? Hələ bir deyirsən, bu qaynar ramaşkaya heyfim gəlir. O boyda iş görmüsən, gəlmisən. Ondan qabaq elədiklərin ondan bahalı idi. Demə, demə. Ondan bahalı idi. O boyda iş gör, gəl axırda deyir, qoyunu soy quyruğunda saxla. Bunu eləmsən axıra kimi elədən, ha? Mən Instagramdan Nədir bu? keçirəm Nə görüm işidir? hardan izləyirlər Hə, bizi. nə Instagramdan görək nə yazırlar. Gör TikTokda nə yazırlar. Ağcabədi, Bakı. Videonu çox bəyəndim. Deyir mən səydə ağlamağa başlamışdım. Kim? Deyir mən səydə ağlamağa başlamışdım. Hə, əvvəli belə qəşəng gəldi axı Əvvəl lirik biraz notlarda. Lirika idi. Qəlbim. Bakıdan salamlar, Ağcabədidən salamlar. Əvvəldə biraz qəlbim getdi. Goran boy. Utanıram. Aha, Instagramdan yazırlar, keçirəm. Mən Instagramda suallarınızı cavablayıram, sizə cavablar yazıram. Instagramda Zaur Günay. Salam Krasnoyarskdan yazırlar bizə Instagramdan, amma mən videoda Quba, Türkiyə. Videoda yazıram cavabları. Sizi hər gün izləyirik. Günay, Aycan, Ağayeva Nurlanə. Göyçaydan salamlar. Zaurla Günaydın gedir. Özdə qəşəng də reytinq verir. Hər şənbə bazar Axı efirdədir. başım niyə belə olubdu? Yatmısan, durmusan, ya da Şanaq uzanmısan. oxşuyuram buna. Lap qəşəngsən. Nə olub ə sənə? Nə olub? Nə olub? Nə olub? Nə olub? De görüm. Hiranur təşəkkür. Elə elə üçün sən görsünlər də. Она танцует бачата, танцы во тьме. Dən TikToka bax. TikToka? TikTokda keçirəm yaxşı TikTokdan yazılanları oxumağa. Mən xahiş edirəm, TikTokda videomuzu bəyənin, artırın. Allah sizi Belə olmaz. qorusun. Bəyənin, artırın, Can gün gəlsin, Ayzaur keçsin. deyir, sənin halına yandım. Kama 777 ürəklər qoy. Mingəçevirdən salamlar. İsveçrədən salamlar. Nə gözəl. O gün kiminsə İsveçrə ilə bağlı elə ağlaya-ağlaya şey danışırdı, deyirdi ki, cərmələr gəlir. Çoxlu doğrudan elədir İsveçrədə. Xaricdə həqiqətən elədir. Çoxlu cərmələr zadlar gəlir. Deyir ayın axırı. Bunlar Bir də görsən ki- hər yerdə elədir də Avropanın bütün ölkələrində. Deyir bir də görsən neçə məktub gəldi, nə qədər kağız küğüz gəldi, nə qədər cərimə gəldi. Sizi xoşduruq, çox sağ olun. Deyir. Qəşəng kommentlər yazırlar. Oktay çox sağ olun. Amin yazıram. Kürdəmir Newell. Amin. İnşallah. Zaur Mən- Günay sən göndərsən. Yoxsa Yo, Zaur Günay yo. fandır. Fandır yəqin ki, mən şeydəyəm, Instagramdayım mən. Hamıya salam, necəsiz? Çox sağ Zaur olun. Günay Instagram səhifəsində. Salam sizi çox sevirik, çox sağ olun. Qubadan salamlar var. Let's keep this small talk. Ağsaqqal nətərdir deyirlər. Ağsaqqal yaxşıdır. Ağsaqqal yox olub nəsə. Ağsaqqal da yaxşıdır. Ağsaqqal da gələcək. Narahat olma. Hamısı olacaq, hamısı. Almaniyadan salamlar. Bir saniye. Зар, добрый вечер. Как дела, как здоровье? Нормально, спасибо. Все хорошо. Здоровье тоже хорошо. Bakıdan salamlar. Как вы? Bakıdan salamlar. Necə sizi çox sevirəm. Darıxdıq sizin üçün. Çox sağ olun. Allah da sizi sevsin. Ağcabədidən salam. Nasılsın Tuba? İyiyim, sağ olun. Siz nasılsınız? Добрый вечер. Bərdə salamlar. Siyəzəndən salamlar. Elçin çox sağ olun. Geyinimdən düşəcəm. İyi yayınlar İlyada çox sağ olun. Təşəkkür edirəm. Şəkidən Rəbbim sizi qorusun. Zəhra çox sağ olun. Qəbələdən salam. Salam sabah Gəncədəsiz. Yox, Gəncədən təzə gəlmişik. Zər nə vaxt veriliş açsan inşallah tezliklə. Yəqin ki tezliklə olar da. Baxırıq da hələ ki biraz dincələk. Maykopdan salamlar. Maykop haradır? Maykop haradır? Maçlardan salamlar. Hələ heç Добрый вечер, добрый вечер. Tünzalə çox sağ olun. Salam aleykum Polat, çox sağ olun. Salam Şirvandan Zaur bəy, Ümid Nemo, çox sağ olun. Valida, добрый вечер. Вечер добрый. Darıxdıq sənin üçün. Darıxdıq. Niyə darıxırsınız? Buradayım da. Hara getmişəm ki? Yalnızdayam, əl çatanam. Nə vaxt istəsəniz yaza bilirsiniz. Nə vaxt istəsəm cavablandıra bilirəm. Mən heç yerə getmirəm, yalnızdayam. Hacıqabuldan salamlar, Qazaxdan salamlar, Ağdamdan salamlar, Lerikdən salamlar, Ələykümə salam. Dayray dayraray, dayray dayray. Bir dənə maraqlı adam istəyirəm ki, canlı yayımı eləyək belə qəşəng. Zara, çox sağ olun, Zaur Günay, çox sağ olun, fans. Salyan rayonunun Qarabağlı kəndindən bol-bol salamlar sizə. Hə, Salyanın Qarabağlı kəndində mənim çox qohumlarım yaşayırdı. Papamın qohumları. O Qərbi Azərbaycandan olanların çoxu orada qalırdılar axı da. Mənim yadımdaydı ki, biz uşaq idik. Gəlmişdik deməli Tərtərə, o vaxt qaçqın düşüb Tərtərə gələndə, Tərtərdə Qaraqoyunda qalanda ora gedib gəlirdik. Salyanın Qarabağlı kəndinə. Tovuzdan salamlar, salam axşamı xeyir. Qusardan salamlar, Gədəbəydən salamlar. Lerik rayonu Vizəzəmin kəndindən salamlar, Şəmkirdən. Çox sağ olun, təşəkkür edirik. Canlı yayımımızı bəyənək uşaqlar. Moskvadan salamlar. Və TikTokda son videomuza da baxıb bəyənməyi unutmayın. Çünki sizin üçün qəşəng video paylaşmışıq. Ümid edirəm ki, bəyənəcəksiniz. Mən də gəldim Instagrama. Qubadan salamlar, Gədəbəydən salamlar. Yox, gəl qayıtdım. Mən gəldim. Hello. Hoş geldin yar Yürü. yüreğime, Kazandan salamlar. kalbime. Ağdamdan salamlar. Ağcabədidən. Eşq olsun hər birinizə. Dın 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 dın. Romaşka işləyirsən. Она танцует, под шаги, танцы, танцы во тьме, танцы. Vallahi arıqlayıb eləməmişəm. Heç arıqlamamışam. Görürsən, bir də görürsən səhifədə uzaqda paylaşırlar. Filan çayı zadı içdim. Sən Allah aldanmayın. Direktə çox sual gəlib. Aldanmayın elə o aferistlərə. Çayla filan arıqlamaq olmur. Bədəni çox pis günə qoyur. Nə badə içəsiz elə şeyləri. Yalandan götürüblər mənim hamiləlik şəkillərimi paylaşırlar videomu. O mən şikayət verəcəm onların hamısından. Sadəcə ona vaxtım yoxdur. Qaça-qaçda. Yo çöndüm. Yo direktə mənə yazırlar ki, Günay xanım, filan səhifədə paylaşıblar ki, bəs cəmaatı aldadırlar axı. Allah haqqı imkanı onları tutub sən neyniyərəm? Gör necə cəmaatı yalandan aldadılar. Allah bilir o çayın tərkibi nədir. Yalandan Az, biraz yavaş danış da, təzyiqini ölçürəm. Ay, Güya mən elə arıqlamışam. Əslində heç arıqlamamışam, indi kökəlmişəm biraz. Hı, yenə yalandan düşdü. Çünki səs istəndim də, necə arıqladınız yazdı. Mən də o yadıma düşdü, mesaj yadıma düşdü. Beynim çöndü. Qız bürclərinin beyni tez çönür. Hə, qız bürcləri burdasınız. Qız bürcləri, qız bürcləri, qız bürcləri burdasınız. Ailənizdə qız bürcü varsa, bilirsiniz ki, onların beyni çöndü, qabaqlarında heç kəsi görmürlər. Dayaq, dayaq. Öpürəm sizi. Hamınız, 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 hamınız. Hə deyir, hə düz deyir. Qız bürcü olan. Vallah da birdən yadıma düşdü. Arada yadıma düşür direktə. Nə oldu? Bu elektrik ölçəndə ki, qoyursan ki, böyük. Hə, yaxşı susdum. Oho. Dedi. Qoymam ki, heç bir dəqiq ölçək təzyiqini ölçüm. İsim Türkdən salam. Yesentukiyə gəlmək olur ay camaat. Mən gəlmək istəyirəm Yesentukiyə. Hə? Mən də istəyirəm nə olsun. Gəlmək olur. Nətər gələk Yesentukiyə? Buradan şey uçmur da deyəsən. Yox. Nədir? Yox, gərək edirsən. Minvoda getmir, hə? Gürcüstana gedib oradan elə gedir can. Minvoda təyyarə var. Kim gedib təzəlicə? Mama, papa, nənə, baba gedənlər. Birbaşa var, yoxsa? Mən hamısı sevirəm. Öpürəm sizi. Birbaşa yoxdur, hə? Deyəsən, Çiriz Gürcüstan gedirlər. Tbilisi, hə, Gürcüstandan. Gedənlər olub, necədir orada vəziyyət? Mən deyirəm, müharibənin heç bir aidiyyəti yoxdur da. Mən Moskvadan gedib gəlirəm deyir. Finlandiyadan salam. Mən Yesentukidən ötürü Deyir, darıxmışam. Gürcüstandan gedirlər. Yesentukidən ötürü biz darıxmışıq. Yesentukini sevirik biz. Bir dəfə Yesentukidən qayıdanda gör nətər ağladım. Ağlamaq tutmuşdum mən Neçə gün orada. 21 gün qaldıq orada, 21 gün. Mən də Allah and olsun, qayıdanda bir ağlamaq tutdu məni. Bilirsən niyə? İnsan o sağlamlığını, rahatlığını tapanda da ona xoş olur da ora. Elə bilirdim ki, doğma yerdən gedib daşları zadı öpürdüm orada. Hamı video paylaşır bu mahnı ilə. Она танцует под шаты, танцы, танцы во тьме, танцы, танцы. Salam. Axşamınız xeyir. Uydu. Çox tez-tez gedir mesajlar. Bəs nə oldu? Ona görə görə bilmirəm də. Sürətli gedir axı. Niderlanddan salamlar. IT, Hardan? IT. Öpürəm, Instagramdan yazırlar. IT. Niderland. Niderland. Hello Niderland. Niderlandlar hündürboy olurlar hə? Orada da yox, yox səhv salıram. Anadan 80-ci illər nə deyir? Танцы во сне. Bacı veriliş üçün darıxdıq əsasda qaynananın onlar açılsın deyilməkdən canımızı qurtarsın. Papatya. Nənələr irəli. Canım can. Deməli, Nənələr keçdik ürəkdir. videolara. 80-ci ildə mamam getmişdi, deyir yaxşıdır. 80-ci ildə mamam getmişdi, deyir yaxşıdır. Haran deyir bu? Yesin. Yesin Tuki. 80-dən bəri 40 46 il keçib. Xəbəriniz var aynen. 46 ildə Yessuntukidə bir sənə. Sizi inandırım o 46 ildə Yessuntukidə heç də dəyişməyib. Bir də dənə otellərin içi tərkibi zad dəyişib. Heç içi də deyil. O bəzilərində dəyişir. Hə. Onun hamısında köhnə turbalar, köhnə. Oy, Şeyə getmişdi, Paslanmış. yadındadır. Moskvaya, Moskvadaydı da. Moskva Paslanmış otelindəydi. hamısı şeylər. Güya indi belə prezidentski nomerdir falan belə Sağ ol, şeydə sağ ol. ulu çişində. Dilavər nə dedi içəri girən belə ay ata ulu çişində budur. Hələ də yadımdadır onu elə demək. Ay ata ulu çişində budur. Bakudan salamlar, Sumqayıtdan salamlar, gözəl insanlar var olasınız. Çox Son videomuza baxın, paylaşın, xahiş edirəm. Keçirəm TikToka, baxım görüm Instagram. Mən Instagrama deyirəm. Zaur Günay Instagram səhifəsinə Mən deyirəm keçin TikTokda. sonuncu paylaşıma izləyin. Fikriniz maraqlıdır. Enişdən salam. Görün azmı elədim, yoxsa yetərli idi? Beynimin çönən vaxtına düşmüşdü, elədim. Uşaqlar yaşıdırlar, sağ olun, çox sağ olun. Mən keçirəm yenə Instagrama. Instagram belə də, yəni Instagram. TikTokdaydı. belə. TikToka keçirəm. Nədir? Nə demək istəyirsən? Geliyor. Geliyor, geliyor. Xahiş edirəm. Nə olsun ki, Instagramdan açıb. Keçin Instagramı like edin, TikTokdan açıb. Bu sizə deyir TikTokdan da O zaman bir mahnıdan zaten qoy bir də belə DJ MC eləyə oynayaq da bizdə. Танцы во сне. İçdin romaşqanı? Hə. Birinə verim. Yaxşı qız olarsan. Davleniya salacaq. Elə yaxşı qız olarsan ki. Soyuyub ejo. Sən biraz istiləmə. Anna hayır. Eşq olsun. Xaçmaza salam deyin də Ağayevlər ailəsinə. Aleyküm Öpücüklər, eşq olsun Ağayevlər ailəsinə, Allah sizi qorusun. Sizdən ricam Instagram, mən Instagramdayam. Zaur Günay Instagram. Keçin oraya yazın. TikTokum var, amma mən Dayray, belə çox dayray, ray, lazım deyil orada yana. Keçdim Instagrama. Görüm nə yazırlar Instagramdan. Ən sonuncu videomuzun altına. Ana Markadan salamlar, canlı yayın. Танцы во тьме. Zaur sən ürəksən. Biliyorum. Çok sağ olun. Çok teşekkür ederim. Bilirsiniz nə yazın? Bilim ki, oradan gəlmisiniz. Hardan izlədiyinizi yazın. TikTokda Yazırlar, Instagramda. Yox, Hə. videonun altına. Videonun altına Hansı video ilə videonun bağlı altına? yazırlar. Axırıncı videonun. Instagramda. Sürüşdürürsən, mən gedəcəm yerə indi. Para sürüşdürür. Bərəl. Bərəl az. Səni çöldən tapmamışam ki. Ana танцует большая. Ay uşaqlar bu nə mahnı idi düşdü dilimə. Səhərə kimi belə yatanda da bunu oxuyacaqdı özü. Ana танцует большая, танцы, танцы во тьме. Deyəsən Johnny Gilin mahnısıdır. Nəysə. Keçdik. Baxım görüm Ruski seçim. yazıçın oldum belə. Ruski Ruskayazıçın. Elvin Babazadə. Bizim Elvindir. Təşəkkür. Bilmirəm. Canlıdan gəldim. Rusiyadan salam olsun. Lili Leyla, öpürəm sizi. Lili Leyla, Qəbələdən salamlar. TikTokda da mənim videomun altında Məmməd ən çox Yarım. nə edirsiniz? Kim hardan Göndərmə yazdı edirsiniz. biləcəm ki, onlar Bax Instagramda. burada 3600 adam onu göndərmə eləsə, Qalib Məmməd Yarım. hər Şəkidən birinizə salam. təşəkkür edirəm. Zadə. Bax bir dənə 3700 adam, 3700 nəfər bir dənə belə oxşar eləsin, repost eləsin mənim videomu. Hardan yazdığınızı, hardan baxdığınızı. Hayda, onu eləsəniz, son paylaşdığım videonu repost eləsəniz də 3700 adam repost eləsə, Necə göndərmə? təkrar paylaşım. Qoy girim eləyim hə. Sənin sözün yerə düşüncə. Deyən görüm kimə göndərim, göndərirəm. Dəqiqə hamıya göndərəcəm. Kimə göndərəsən? Zaur. Göndərəcəm məsələn kimlə danışmışam. Gül kimi səyahət, Elena Beauty Home, Axundova. Onu elə göndərsən. Hə. Bir-bir göndərsən. Sonra Elə hamısını seçdi, hamısını. Məhəmməd Əsədovaya göndərəcəm, Miqiyə göndərəcəm, Vahidə göndərəcəm. Şəhid Emin Məmmədov izləyirəm onu, onu göndərəcəm. Nərgiz klinikasına göndərəcəm, Natiq Məhərrəmova göndərəcəm. Yox. Bu kimdir? Afətə göndərəcəm, Sinana göndərəcəm. Əminə Bu nədir? Sən WhatsApp-a göndərirsən? Yox. Ha. Elə bil ki, onların direktinə отдельно göndərirəm o videonu baxsınlar. Elə olur da. Elə hamısını birdən göndərdim. Seçmək olmur elə. Kübra xanıma göndərəcəm, Toğrula göndərəcəm, Kifayət xanıma Siz də göndərəcəm. götürün, göndərin, Oy, göndərmək xahiş olur da. Отправить отдельно. Gör neçə nəfərə göndərdim? 14 Xahiş edirəm. nəfərə, Siz də 15 nəfərə. götürün mənim videomu, sonuncu paylaşdığım videonu Gördün? отправка eləyin Ən getsin. yaxşı şeyim mənə. Nə? Nə deyirlər buna? İzləyicim. Nədir? Nə demək istəyir? Geliyor, geliyor. Gəlmir. Instagram dayandı. Ay uşaqlar, Instagramınız var. Ay TikTokdakılar, Instagramdakılar bilmirəm. Hayır. Varınızdır. Varımızdır. Varınızdır keçin. Quşdu səhifə var, Zaur demiş, quşdu göy quş. Bəs mənim başım Sağ ol, niyə belə Günay. oldu ay Günay? Necə? Başım elə bil ki, kraxmallamısan. Papaq qoymusan, ona görə başın belə formasını alıb. Papaq da bayaq belə buradan yarısı çıxırdı, yarısı belə idi, ona görə. Yoxdur Instagramımız. Yaxşı Keçin Zaur edirsiniz. Günay TikTok Instagram yaxşıdır. səhifəsinə. Sevirəm Komment TikToku, TikTokdakıları, Qoy görüm, TikTok TikTokdan sevənləri, gələn oldu TikTokerlərimizi, hamısını ürəksiniz. Supersiniz. Ola bilməz, ola bilməz. Uşaqları da göstərin. Axı deyir uşaqları TikTokda göstərmək olmaz. Hə? Elə deyirlər. Çox maraqlı videolar çəkirsiniz. Yadigar Çox sağ olun. Təşəkkür edirik. Solnışka çox sağ olun. Necə edirsə deyir, adamın ürəyi ağrıyır, ayaqqabısını Bizimlə. çıxarıb maşına minir. Amma nə edir? Özündən çıxır və nə istəyir? Nə yox. Kimi istəyir? Bu nədir? Bəybala? Nə qəşəng idi. Ay Bəybala. Bəybala gör. Bəybala görmədim. Çox qəşəng idi amma. Təsəvvür edirsən. Görmədim onu kim atdı? Yadigar. Pavtor, o kim atdı? Bir də atsın görüm. Bəybala. Nə qəşəng. İndi heç gör bizim Faiq girib burada mənə hədiyyə atar. Faiq gedər başqalarına hədiyyə atar. Sən nə eləyir ki? Hə, Faiq, hardasan? Tərtərdən salam, eşq olsun. Aleyküm salam. Она танцует под... Yaxşı, çox sağ olun. Video paylaşmışıq Zaur Günay Instagram səhifəsində və Zaurun TikTok səhifəsində. Yadigar. Kommentlərinizi gözləyirik. Çox sağ olun. Bərdə 09. Instagrama keçməsəz mən gedəcəm. Yes. Instagrama keçməsəz mən gedəcəm. Nətər keçdin? Buradan keçdin oraya. Bu Gedirəm, nətər ciyərim keçdin? yanır, çay istəyirəm, çay içəcəm. Sonra bir dərəcə acımışam, görüm nə. Mənə biraz da ramaşka versən yaxşı qız olarsınız. Ana Az bir qadınsan, bir dur ayağa, bir belə hücum çəkkinən mətbəxə, qəşəng bir çay gətir, bir qoy qabağıma, denən ki, çay içkinən, bir cana gəlginən. Mənim günüm budur. Qurbanova, çox sağ olun. Oldu qızaqdan. Getdim. Instagramdakılar deyir ha, bunu nə danışalım? Bir dakika, ay sənə qurbandır çay. Mənim günüm belə. Nə? Nə danışırdı mənim dalımca? Nə deyirdi? Elə eləmə, ha, çay vermərəm mən sənə. Çıxaram gedərəm. Ramaşkanı verir. Ramaşka verirəm. də. Təbii sən niyə hara Bəs gedirsən? axı elə soyuq olacaq, qızdırım Elə da. soyuq yaxşıdır. Ana tansı. Uşaqlar video paylaşmışıq, keçid alın. Instagramdan xahiş edirəm. TikTokdan. Instagramdan. TikTok. Zaur altdan xətt. TikTokda bax bu 3900 insan o Komment videonu bir dənə mən sizdən bir dənə xahişim var. Baba canlıda da oxumayacaq. Amma mən sizin yazdığınızı Paxıllığından Instagramdan patlayır, oxuyacağam. Vallahi oxuyacağam. Bax yazırlar Günay paxıllıq eləyir. Günay sənə Valla paxıllıq. deyir eləyir. Ankaradan salamlar. Paxıllıqdan sənə deyirik, kameranı çevirdi. Gördün? Hara Tibb çevirdi? bacısı. Öpürəm. Tibb bacısı özü də mənim izləyicimdir. Paxıllığından hara çevirdim kameranı? Məndən çevirdin ki, məni görməsinlər. Mən çevirdim. Sən durdun getdin axı. Ağzı Durdum belə getdim. qalmışdı, boş yerə Belə göstərirdi. elədim. Hə də. Bu da mənim hörmətim. Elə deyim ki, İstanbuldan stola salamlar. baxmayasın, mənə baxasın heç olmaz. Keçirəm Instagrama oxumağa gəlirəm. Bir dakika, mən kişiyə çay verim. Ana танцует под шатой, танцует. Az tezəryatqan öldü TikTok, Instagramda ala. Ay Allah. Gülür hələ, gülür hələ, gülür. Bunun ömür boyu telefonun zaryadkası olmaz. Əşə yox, 3 dənə zaryadka şunuru var evdə. 2 telefon var, 3 zaryadka şunuru var. Yox, Və bunun telefonda da ömür boyu zaryadka Bugün olmaz. efirdə bir saat 1-dən 3-ə kimi, 4-ə işləmişə kimi canlı yayımda oluram da, onun üçün ölüb Privet. zaryadkası. O canlı yayım telefonumdur. Nə oldu sənə? Niyə əsnəyirsən? Yorğunsan, ona Yox, görə. təzyiqim Yol düşür gəlir. yavaş-yavaş. Gəncədən gəlir. Yükü xurmadır. Nə aldın mənə Gəncədən? Nə Gəlirdim bir qaymaqdan zaddan gətirərdim. Sən qaymaq Axşam-axşam yeyirsən. Yeyərdim, kökələrdim Ürəyimiz biraz açıldı. da. Allah ürəyinizi Az açsın. kökəlmişəm, biraz da yeyərdim, qəşəng kökələrdim. Mingəçevirdən salamlar. Təzə veriliş açaq roman. Ya, sənlə bərabər, yoxsa nətər roman? Bir dənə tutanmadım, elə demək istəyirəm. Salam. Sən kim bu mahnını eşinə, lay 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 lay. Niyə səsli danışmırsan, orada? Məndən danışırsan? Mənim dalınca deyinirsənsə mən çıxıram gedirəm. Sağ ol. Gedirəm anam gibi. Zaur bəy, burada veriliş açın deyir. Niyə? Buyurun, bir də Verilişimiz sizin olacaq dramaşkanız. inşallah. Zaurla günaydın gedir. Yeni layihələrimiz də olacaq Baxılır. inşallah. Sayənizdə. Tezliklə. Öpücüklər hamınıza. Əlbəttə. Tort var. Nə tortu? Tort nədir? Mən tort yemirəm. Mən yeyirəm. Var, göndərin. Napolyon. Amma qəşəng. Napoleonu bir cəbənə bişirir mən o dediyim qadın var ya ora. Yox, Napolyonu bir dənə bişirir mənim bibim. Mən 40 ildir sizlə qohumam, hələ sənin bibinin Napoleonunun bir qırağından bir belə yeməmişəm. Dəqiq, 100%. heç. Niyə? Bibi, buradasan. Bibi, bilmirəm. Mən bununla evlənəndən elə Bibimi deyil. tanıyanlar. Deməli 2 dəqiqədən Bibimə belə. deyin. Napoleonu bişirir mənim bibim. Napoleonu bişirir mənim bibim. Azanı bir gətir mənə, bibim bişirir hanı. 40 il bundan qabaq bir dənə Napolyon yeyiblər orada, bir dənə soku gəlib çıxmayıb evə. Zəhmət olmasa ona deyin bir dənə Napolyon. Nə tez tutdu temanı. Adam biabr eləyənsəniz. Niyə biabr eləyirəm? Mən görməmişəm axı sənin bibinin Napoleonu. Niyə yeməmisən? Niyə bişirmişdi bir dəfə göndərmişdi. Ay tövbə, gəl mən onun dilimə vurmuşam. Oy, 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 oy. Ayıbdır, ayıbdır. Ay, bu saatda televizorda nələr baş verir? Mən sənin bibinin Napoleonu yemişəm. Keçdim. Instagrama baxım görüm nə. Bəlkə də bişirib göndəribsiz, onun dalına keçmisiniz o TikTokda tərəfdən, mən 5000 onu deyəməm. adam. İndi keçib Zaur Günay Instagram səhifəsinə. Girin bir dənə yazın hardan izləyirsiniz. Bu dəqiqə oxuyacaq. Burada kommentlər çox tez-tez gedir. Bala, buradan görənmirəm. Xahiş eləyirəm. Elə isə gəl qoşul bizə. O TikToka istəyir, mən Xoş gəldin. Instagrama. Ana tancuет под шаг. Görməyənlərin sırasına xoş gəldin ay Günay. Niyə? Görməyənlərin sırasına niyə? Mən yaxından gör. Mən elə bildim deyəcəksən ki, istəyirsən Instagrama keçib yazsınlar, ona görə variant işlədirsən. Çox sadəlövh insansınız Zaur bəy. Siz niyə belə sadəlövhsünüz? Mən Bəli. mən sadəyəm, mən Poltavadan sadəlövh deyiləm. salamlar, Ucardan salamlar, Bərdədən salamlar. Başımın kraskasını bax. Gəncədən, Qazaxdan. Qobudan sizlərə salamlar. Mamam həmişə deyirdi, nənəm deyirdi, başımın dibi geyişir, kraskasının vaxtıdır. Kraskanın vaxtı çatanda mən başı qarşında. Bakıdan izləyirəm. Nigar Əlizadə 96. Zaur çox sevirik ailəliklə. O 5500 Öpürəm adam. sizi. Instagramda yazırlar. TikTokda paylaşdığım, dən qulaq asın, ant vermişəm. TikTokda paylaşdığım videonu repost eləyin. Öpürəm sizi yazdım. Mən Günəşlidən izləyirəm Mən sizi. demişəm ki, Panda. o Instagramı Öpürəm keçməlidir. Onu partladın getsin, onu Instagram, salın belə TikToka, Instagram. onu bir 1 milyon eləyək Instagram. baxışını. Lənkərandan Həcər xanım. Siz, Öpürəm mən sizi. bilirəm ki, siz ürəksiz, siz bunu eləyəcəksiniz. Siz mənim sonuncu paylaşdığım TikTokdakı videonu 1 milyon eləyəcəksiniz. Qoy yazım ürək. Bunu ancaq siz bacara bilərsiniz. Aranızda onu kim bacarırsa eləsin. Qoy görüm sən Allah nə qədər oldu TikTokdan. Sən mənim canım, keçin bir baxım. 80 min. İştahım çox böyükdür. Neçədir? Nə edirsən? 70. Get telefonundan gir, bax. Mənim telefonumdan niyə baxırsan? Ay, bayaqdan mənim dalımca deyinirdin. Telefonun zaryadkası olmur, ölür. Neçədir sən canım? Demirəm. Heç demə. Instagram, Instagram. Она танцует под шагы. Görən boy. Mən də şeyim də burada radio. Mahnı deyin, mən oxuyacağam. Qəşəng mahnı oxu da bir dənə. Звезды поднимаются выше. Значит, Axşamınız xeyir, siz nə vaxt açır? Tezliklə, tezliklə, tezliklə. Значит, наступила зима, тот день, когда ты мне приснился, я все придумала сама. На землю тихо опустилась Teşekkür ederim. Зима, зима, зима. Onu 1 milyon eləyək. 1 milyon xahiş edirəm. Носила свет в одиноком окне. Как жаль, что это все приснилось мне. Sonra deyin oxuyun. La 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 la. Deyin sonra nə oxuyum sizə? Mən Rus estradasından yeganə sevdiyim bir dənə insan var, o da Alla Pugaçovadır. Dəhşət dərəcədə xoşlayıram həm mahnılarını, həm özünü. Sevirdim aktris olaraq İna agent. Gurçenkanı sevirdim dəhşət dərəcədə. Çox xoşuma gəlirdi Gurçenka uşaqlıqdan. Alisa Friendliyi, Alisa Friendliyi sevmişəm. İzmirdən salamlar. Sevirəm hələ də. Sonra Миллионы, миллионы, миллионы алых роз. Niyə Stalin necəsə Из pisdir? окна, из окна, из окна видишь ты. Verilişin adı nədir? Кто влюблен, кто влюблен, кто влюблен. Yar bizə qonaq gələcək. Всерьез. Yar bizə qonaq gələcək. Yar bizə qonaq gələcək. Yar bizə qonaq gələcək balam. Bilmirəm nə vaxt gələcək balam. Söz verib sabah gələcək. Yar bizə qonaq gələcək balam. Bilmirəm nə vaxt gələcək balam. Başqadan izləyirik. Söz verib sabah gələcək. Orxan Samiyev, çox sağ olun. Maştağadan izləyirik. Var olun yazdım. Instagramdan cavab verirəm mən. Çox maraqlı alınıb. TikTokdan gəldim Vüsalə müəllimə. Allah ailənizi qorusun. English with Vüs. Nə gözəl Vüsalə xanım, çox sağ olun. Öpürük sizi. Allah sizi qorusun. Allah sizi qorusun. Var olasınız. Videomuzu bəyəndi və komment yazdı Instagramdan. Sumqayıtdan salamlar. Dəniz 6071. Girib bir dənə əcnəbi ilə canlı eləyək. Nətər başsız salacaqsınız bir-birinizə? Əş bitər belə. Sizdən yoxdur da. Hello, hello deyəcəyik. Hello. O da goodbye. deyəcək how are you deyəcək fine, thank you. Sonra deyəcək Tərtərdən ki, salamlar. Sərxan #760. Söz vermişəm, oxuyuram. What's your name deyəcək ki, my Sizə name görə is gəldim Zaur. TikTokdan can. Her Only name, yours, her name yours. Günay. Can. Deyəcəyik ki, biz ər arvadıq. We are We are a married. couple və yaxud da biz cütlüyük. We are married. Ceka, təşəkkür. She's my wife. Günay, biz burada baxışıq mı? Çoxlu I öpürəm. don't work, but she work. Yes. She work, give me money. I am eating. And drinking. When I am hungry, she give me eat. Nə yemək nədir? Nə qəşəng çay. Food and apple, banana. Ağzımda qaldı. Tvaroqa nə deyirlər ingiliscə? Ağartı məhsulları. Biting. White food. White Yes. cheese. White food. White cheese. Cheese. White yogurt. Yəni. Kefir. Görürsüz nə qəşəng danışıram ingiliscə. Enjoy. Enjoy nədir? Enjoy yəni dadını çıxart da, əylən. Hə, enjoy. Hə. İndi elə onunla enjoy. Enjoyam elə bu saat. He is very, Enjoy eləyirəm elə bu saat. He is very interesting man, but he is my man. Boy. Boy. Having. Onion. Nə deyir? Nə onion? Allah sizi qorusun. Tort resepti deyərsən. Bizim ağlımızdadır kimdirsə. Tort resepti. Tava gəl, sağ ol. Nə deyirəm, görmüsünüz ingiliscə nə qəşəng danışıram. Ən azı fikirlərimi başa sala bilirəm. Adamlar var ki, Ay başınıza dönüm. Təzə komment gəldi. Girirəm baxam. Bax, bax, bax 3600 adam. Bax, əgər təzə komment gəlmədisə Instagrama, TikTokdan çıxıram gedəm. Canlıdan gəldik, sizi sevirik. Qumru xanım çıxartdı sənin şeydən, vəziyyətdən. Qumru xanım. Nə dedi ki Qumru? Öpürəm sizi. Dedi ki, canlıdan gəldim. Öpürəm sizi. Sizi sevirik. Bizim Zirəddin yoxdur canlıda. TikTok'tan gəldim. Salamlar. This is Qasan. Qasan, çox təşəkkür. This is Gasan. Thank tərcümə you eləyək. Gasan. Thank you very much. I am Zaur. You are I am a clever boy. 46, 45. Yes. I'm from in Shusha. Yes. I was born. Was born deyirlər. Burn yox. I burn. Burn yanmaqdır. Burn. I was born. Salam, sizi çox sevirik. Nazlı xanım yazır. Nijni Novgoroddan çox Very salam. good day Supersiz, and super. very good night. It is Spoon. a spoon. A spoon. It is a table. Spoon in the on the table. Phone on the table. We are now shooting. Hə, shooting nə idi? Əlim düyməsi Sorry, no. We are Nə? Nə? Ay, Betting, freezing. Nə? Yox, saqqızımı çiynəməsəm onu deyə bilmirəm. Bunu Saqqız nə idi? Saqqız çiynəyəm. Ay, başınıza. Uşaqlar, valla siz buna qulaq asmayın. Keçin Instagrama, mən orada kommentləri oxuyuram. Gəlin. Zaur Günay quşdu səhifə. Zaur demiş, quşdu səhifə. Quşdu səhifə. Zaur demiş, quşdu səhifə. Quşdu səhifə. Zaur demiş, quşdu səhifə. Qaqan zəng vururdu, ad boyu verdim. Kim? Qaqan. Qaqa kim? Neçə dənə qaqan var? Məni? Hə. Bəxtiyar? Hə. Yəqin pul lazımdır. Evet. And finally, yeah. Okay. Okay. Aha. All right. And very nice. Oh, this. Aha. Yeah. Amma mənim ağzımda saqqız yoxdur. Mən priznaşenyaları biraz düz deyə bilərəm üzr. Yes, no. Okay. I'm Birləşmiş Krallıqdan qonağımız var. Can you speak Olan dilləri okay? biraz da fərqli olur. Yeah, I'm gonna cancel that. Fine, but no. Now. Və bunun Hindistan dilində olan da var. Nə danışırsan? Sən öncə get onun şeyinə gəl. Günay nəsə yazmışdı amma oxuya bilmədim. Çox nəsə getmədi. Ya gözəllik deyə nəsə başqa söz dedim. Uşaqlar, mənim videomu bəyəndiniz, paylaşdınız. Son paylaşdığım. Mənim telefondan niyə baxırsan? Bayaqdan mənim telefonumun dalıca deyinirdin. Bax dədə bax. Uşaqlar, repostumuzu artıraq da. 2 nəfər repost eləyib. 2 Ola repostu. bilməz. Hə, repost 2 nəfərdir. Yox, bəlkə göndərmə eləyiblər. 98 nəfər göndərib. Yox, 2 nəfər repost eləməsin də. Burada 3000 adamdan heç olmasa 3000-i repost eləsin də. Xahiş edirəm. Mənim sonuncu paylaşdığım videoda TikTokda girin bax baxacağam görüm kim repost elədi. Mən elədim. Nətər dedim, mən elədim. Vallahi. Artdıqca görəcəm indi. Bunu da görürəm də mən. Hə, yoxsa yox. Görürsən, əlbəttə görürsən. Görmürəm axı. 2 nəfər repost eləyib. Usta Tural. Salam Dərbənddən. Bu ingilis dili saqqızımı çıxardım. Keç Azərbaycanca başa düşmürlər nə deyirsən. Sən o qədər ingilis dilsən ki, Avstriyadan salamlar. Uşaq xarici vətəndaşlar girir canlı yayımımıza. Oh, Elə very bilirlər good. uje görsələ It is düşüb, elə very bilirlər good. ki, xarici canlı yayımdır. Eləmə də belə də. Don't speak Poliglotdur mənim. and Poliglot. different people. Yes. Belə danışırsan, düşürük xarici nədir o görsələ, nə deyirlər, kəşfətə. Eləmə elə, Azərbaycanca danış. Yo, bilirik. Bu gəlsin də ingilislər də gəlsin. Çoxdur, çox gəldilər. Gördün, uje Avstriyadan zaten salam yazan. Oh, it is very good, very, very. Very. Aleyküm salam. Ay tövbə gəl görürəm sən nə tər sürətli gedir. Oxuyam Nasıl oxuya tez-tez. bilmirəm. Hə. Oh, hello, Selvin. 99. Hello, my Hello, bro. my darling. Finlandiyadan You are very salamlar. beautiful. Glutensiz Glutensiz yaşam yaşam. Finlandiyadan. Finland language and English language different language. Tərtərdən salam. Qəbələdən salam. Mən sizi Mən çox sizi çox istəyirəm. istəyirəm. Hello, Zaur bəy, Rüstəm Feyzullah. Möhtəşəmsən. Hello. I am from Ağcabədi. Yes, oh, very Gəncəyə nə vaxt good. köçürsüz inşallah? Hazır olsun. Xahiş edirəm suallarınızı ingiliscə verin. Mən özü Mən ingiliscə keçdim danışıram və ingilis dilində biz artıq hamımız öyrənməliyik. Keçdim Instagrama. Xaçmazdan salam, Yevlaxdan salam. Hello is Yevlax. Oh can, ürəyim qan ağladı. Ay Zaur can. İsmayıllıdan salamlar. Mən sizi çox istəyirəm. Füzulidən hello. How are you? Sabi, I'm fine. How are you, Zaur? İnsanda üz yaxşı. Thank you. I'm from Ağdam. Oh yeah. Oh yeah, oh my god. Oğuzdan salamlar. Zulə Alişka. Vallah da. Repost elədilər. Vallah. Mən Instagramdayam. Mənim TikTok videomu xahiş edirəm repost eləyin. Xahiş eləmişəm. Bayaqdan 50 dəfə xahiş eləmişəm. Əlbəttə. Burada 3000 adam otura-otura Amma mənim Instagrama bir nəfər keçib oradan onu repost eləməyibdi. Hamı Instagramdadır. Çünki hamı keçir göy quşdu, Zaur altdan xətt Günay Instagram səhifəsinə sonuncu videoya. Nə edirsiniz TikToka? Şuşadan salam, Vüsal Məmmədov. Baxmayın Ələykümə TikToka. salam. Vüsal Şuşada harda yaşayırsınız? Borçalıdan salam. Salam olsun Şərif Xəqani. Çox sağ olun. How are you? How many months have you been Absent from the show. Heç iki olmayıb ay qardaş. All Creative, Ali Creative House. Zaur bəy Günay xanım necəsiz? Çox sağ olun. Yaxşı olasınız. Kürdəmirdən salamlar. dedi o? Almancaya keçək. Biz burada Avstriyada Almanca danışırıq. Okay. Keçdik. Ich spreche etwas Deutsch. Mən də bilirəm, qoy çevir. Ich liebe dich. Gördünüz? Duh. Poliglotun arvadı da poliglot. Ich liebe dich. Hello my friend. Yox, bu da ingiliscə danışmır. In der Schule singen wir, in der Schule schreiben wir. Görürsüz, Almanca da bilirəm. Başa düşdük deyə. Hmm. Eşq olsun, Tovuzdan salam, Astaradan salam. Nə tərsiniz? Əlayıq, Ağdaşdan Ich salam. bin Zaur, Guten Tag. ich bin... Siz yeksiz, çox sağ olun. Yox. Ich heiße Zaur. Aa, keçib göndərirlər TikToku. Instagrama Xahiş edirəm girin. TikToku göndər. Instagramı like Ich heiße eləyin. Zaur. Ən sonuncu Ich video. bin 1, 2, 3, 1, 2, 3, 4, 5, 4, 4, 5, 40 neçə idi? 45, hə? Yox. 46 Jahre alt. Canlıdan gəldim. Fəxriyə Dadaşzadə. Öpürəm sizi Fəxriyə xanım. Var olasınız. Hövsandan salamlar sizi. Zümrüd Mürsəlov, çox sağ olun. Salam Zaur Ucardan. Cütlük yaradır da, əladır sonu. Bəli, videomuz da oradan maraqlıdır və fikirlərinizi eşitmək də, oxumaq da çox xoşdur. Bəyənmələriniz də çox xoşdur. Ona görə keçin yazın, oxuyuram hamısını və cavab yazıram. Çox qəşəng çəkmisiniz. Əvvəli ağlamalı, Hacı Qabuldan salamlar, Şamaxıdan salamlar. Ləzgi dili bilirsiniz. Azmaz. Rəsmdən biraz. Gəncərlər sizi sevir. Məsələn, mən yadımdakı mən Tərtərdə fars dilində oxumuşam. Tərtərdən salam. Ona görə də farsı biraz bilirəm. Mən niyə başım Amma fars əlifbasını tam oxuya bilirəm. Yəni nə varsa oxuya bilirəm. Kral çayçı, təşəkkür. Bu bilirsən kimdir? Yox. Səhv eləmirəmsə Kral Çayçı odur. Mən sizi lirikdə çəkmişdim. Kral Çayçı o sizsiz. Kəlbəcərdən salamlar. Bir dənə yazdım bilim. Salamlar. Naxçıvandan salamlar. O toyuğu yatızdırırdı. Nə o kişisən? Yoxsa yox? Bəlkə səhv salırsın. Toyuğu yatızdırırdın nə? Hə, toyuğu yatızdırırdı. Bir dənə kişi çəkmişdim. Salam necəsiz? Bir dənə xahiş eləm yazın da Kral Çayçı yazsın. Salam nətərsiz İlkin. Çox sağ olun İlkin. Amma Zaur Günay Instagram səhifəsinə keçib yazsaydın, sənin şərhin daha tez oxunardı. Onu Gəlin canlımızı bəyənə qaldıraq, xahiş eləm. Dəhlizsiz reklamlar olur. Mən də onlar kimi girdim şeyə içəri. Pərvanə çox sağ Gözəl ol. insanlara salamlar, Qobudan salamlar. Kral bir dənə yaz da. Hə, yazırlar kral tez ol. Yaz görək Gəncədən salamlar. Ya Allah ürəyini çəksin. Odur, gəl, gəl. Ay qolum sındı. Gəl. Həyəcanlandı nə? Kral Bəli, deyirəm odur da. Aa, Kral çayçı Maksud. Adı da Maksud. Maksud səni mən nə vaxt çək? Deməli, Gedirik. Aha, çaqqızı çıxart Hə. Azərbaycancadan. Deməli gedirik Lerikə. Elza Seyidcahandır, mənəm, Faiqdir. Bir də kim idi münsiflərdən bilmirəm. Tanıdım səni ilə bağlı gedirik. Bir dənə Maksud var. Maksud da gəlibdi Lerikdə. Lerikdə idi də səhv eləmirəmsə, yoxsa masalda Lerikdə idi də Maksud. Maksud dedi ki, sizi evdə qarşılayacağam, gəlin. Ay Allah. Bu da aktyorluq eləyirdi. Dedik, "Vso, gedirik Maksudu çəkməyə." Gəlib çıxmışıq bir dağa. Dağın başı ilə kənd, dağ kəndidir. Gedirik, gedirik, getdik, getdik, getdik. Maksuda zəng vururuq, buna zəng çatmır. Telefonu götürmür. Maksud telefona cavab ver, götürmür. Maksud hardadır? Faiq dəli olub, mən dəli olmuşam. Bir də gördük maşınımızın üstünə birdən adam belə şap çırpıldı maşının üstünə. Ay Allah, dəli Maraqlı. olduq. Hə, dəli olduq. Bizi necə elə qarşıladı? Başı zadı belə pırtdaşıq, üstü başı cırıq-cırıq. Hoppandı biz dedik ki, bu nə etsə başımıza gəldi. Bu nə etsə Meşənin belə başımıza meşənin içərisində. Elza oradan qışqırdı, mən buradan Xüsusi qışqırdım. çıldaq. Faiq orada ürəyi getdi. Çıldaqlıq olduq. Nəysə, axır bu Maksud Kral bildi ki, çayçı Maksud. Maksud gəldi. Aha. Gəldi Maksud. Sonra bir toyuq nə məsələdir? Maksud toyuğu yatızdırırdı, tuturdu əlində toyuq yatırdı. Nətər? Allaha haqqı tuturdu toyuğu əlində, toyuq başlayırdı belə. Sırazı yoxsa belə? Hə. Yox, heç bir saniyə tutan kimi toyuq yatırdı. Yəqin onun hansısa nöqtəsinə basırmış, ürəyi gedirmiş. Qız toyuğun nöqtəsi var. Niyə yoxdur? Başı boş şeydir. Toyuğun hara nöqtəsi var? Toyuq lap ağıllıdır. Toyuğun bir dənə nöqtəsi var. O da Maksuddur deyil. Ürəyi getdi. Sən ala fikir verməyin buna. Keçin bizim Instagram səhifəmizə Zaur altdan xətt Günay. Sonuncu videoya şərhlərinizi yazın. Keçdim oxuma. Görsəm yazmırsınız çıxın. Mən xahiş edirəm, mənim Bayaqdan TikTokdakı getmək istəyirəm. videomu Xeyr. bu gün axşam siz Elə onu şey yoxdur. Instagram. TikTok. Bu Instagramdır dayan. TikTok yaxşıdır deyil. Baxır, bax get öz telefonunda bax da. Hə. Azdır. Azdır. Onu repost elə iki Repost nəfər. bilmirəm axı, repost məndə 2 nəfər göstərir. Yəqin izlədiklərindən iki nəfərdir də, onu görürsən. Yo, göstərərdi də. Oy, yuxu gəlir. Hə. Sizə maraqlı xatirələr danışardım. Mən qəşəng tanıdım səndən. Mən keçdim Instagrama. Yazın ora. Canlıdan gəldik. Almaniyadan sizlərə salamlar. Ayan İnşallah Studio. tezdir. Öpürəm sizi. Bizdən də sizə Zaur salamlar. bəy. İnşallah. Salam çox maraqlıdır. Bəyəndim. Bizi Canlıdan Zaqataladan gəldim. izləyirəm. Xədicə Zəhra, təşəkkür. Salam. Bərdədən salam, Hacı Qabuldan salam. Dərbənddən salam, TikTokdan gəldim. Zızı Medic eşkolusu. Sizi sevirəm. Ay. Çox sağ olun. Anar Sevinç, canlıdan gəldim. Əlini verəndə qolunu istəyənlərin zamanıdır. Tam razı. Bəli. Bu video olan. Eline, beline, koluna, diline de vursun. Buraya kadar sana Zaur uğurlar kostyumu ne olsun. güzeldi. Elini veren belini kaptırır da sonunda iyi gülen hep sen olursun ya. Vallah da Orucova düz deyirsin. Ray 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 Day ray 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 ray. Biz də sizdən ötürü darıxırıq. Yadına sal o günləri, oduna yanan mən olmuşam. Hey. Həsrətini çox çəkmişəm, sənsiz darıxan mən olmuşam. Bilməm nə oldu yenə, nə sözümdəydi sənə, bilmirəm yenə. Ah darıxıram, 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 darıxıram sənsiz yenə. Ah darıxıram, darıxıram, darıxıram sənsiz yenə. Yer şırı, gül şırı, hey salıram, salıram yada. Videonun bir dənə story paylaşdım. Neyləyim, neyləyim bilmirəm. Həsrətə, möhlətə dözmürəm. Ha, darıxıram, darıxıram, darıxıram. Darıxıram sənsiz yenə. Day, darıxıram, darıxıram. Eynək başqa çox sağ ol. Vsyo, düzəltdim, Daran paylaşıram. daran səfərdəyəm, səfərimi verməmişəm bəşahərəm. Sağ olun, sağlıqla qalın. Qazan qapaq gələcək. Niyə? Salam Zargin müəllim, necəsiniz? Qusardan çoxlu salamlar, çox sağ olun. Sonuncu videonu izlədim Zaur bəy, sizdən gözəl aktyor olardı. Sonuncu videonu izləyin, bəyənin və hər kəs ora öz adını yazsın. Bax, burada 3400 adam. İndi girib baxacağam, əgər 3000 Sən ad qəsəbə girərəm, olsa, baxaram ha kommentlərə. 3000 ad olsa, 3000 ad. Onda biləcəm ki, məni həqiqətən çox istəyirsiniz. Onda sizə bir sürprizim olacaq. Bax, burada 3200 adamdan ən azı 3000-inin adını orada görmək istəyirəm. Hı? İstəyirsən telefonumu verim sənə. Niyə? Girib oxu da kommentləri. Qoy görüm adlarını Dayanda yazım. qoy deyən story paylaşıram gözlə. Bilirsən telefon verib söyledi Deyəndə qoy storyni paylaşım Oh. sonra. Sən elə sözlüdür, mən başa düşmədim. Bax indi hal-hazırda TikTokda sonuncu paylaşdığım videonun altında burada olan 3200 nəfərdən 3000-i ən azı keçib öz adını yazsın. Bu kim idi? Eynək Baku, çox sağ olun. Kim yazsa yazsın girsin bura, desin ki yazdım. Burada yox. Videonun altında. Yazdım dedi, çox sağ olun. Avstriyaya gəlin, canla başla sizi qarşılayaq. Qafarov Kamran inşallah. Okey. Almanca Yazdım. Bəhruz, çox sağ olun. Canlıdan Zemfira, gəldim, çox sağ gözəl ol. ailəsi çox sevirəm. TikTokda yazıram düşmür, maşallah. Var olasınız, dünya yalan, çox sağ olun izləyicimiz. Yalandı, Nilay Narin canlıdan gəlmişəm, başlarından salamlar. İndi baxaq görək TikToka yazdılarmı, keçirəm. Keçirəm. Göylərə calandı. Baxaq görək nə Dünya yazdılar. yalandı dünya. Adlarını yazdılar görək. Fəryadım göylərə de mübariz. Deyirlər halaldır Günay xanım. Oba. Hələ ki 455 kommentdir. Aa, 462. Gedir 462. Nə qədər adam yazdı? Bilmirəm ki, belə necə edirsən onu, belə niyə? Baxın, ən son TikTokda yazırsınız, yoxsa hədə TikTokda dedim. İndi TikTokda adını yazanlar deyirəm. Elə bilməyəcəksən, ən axırıncını gərək yox. Onda belə gedim də gərək. Uuu, yorularsan. Harun, Vasif, Güney, Miya, Bahar, Rəşad, Mila, Rəşad, Əlasınız. Əlasınız, Hüseyin. Hüseyin, Oscar düşür Zahora, Canlıdan əlinə sağlıq, gəldim, lap süper ürəyim Zahar ağrıdı. bəy, Bunlar vaxtı bayaq idi. Nəzrin, Həyat, Həyat, Məryəm, ad yazanlar, Məryəm, Şəlalə Üzeyir, bəyəndi. Günay, Halaldır sizə. Aynur, yazdım yox, Yazdım. Rauf, Zəhra, Ellada, Elcan, Günay, Nuranə, Ellada, Nuranə. Uğur, Əzizə, Superdir. Salam. sonra Pua. Pua belə eləyib də, ya Hə, Pua, Ramil, Ramil, Rəsul. Rəsul. Sevilirsiniz. Sonra bir Axıra kimi qoymadılar ağlını. Bu bayaqkidir. İndi yazdılar. İmam Əli, Nuriyə Azərsu İçərişəhər. Nuriyə xanım. Nə qəşəng yazmısınız. Don Corleone, Don Carlo, Ziyəddin, Canlıdan gəldim. Elşən, Elşən xoş gəldin. Baxdıq, Maya, Baxdıq, Hülya, Maya, Hülya, Aysu. Aysu, Fərid, Ofa, Üzeyir. Üzeyir, Nazlı. Canlıdan keçib baxdım, bayaq yazıblar, Vallahi adlar. tanımadım Zaur bəyi. Bura yazaq adımızı. Əvəz. Bəli, bəli, Əvəz, İlduzə. Xudafərin. TikTokda ən sonuncu video. Xudafərin. Xudafərin. Ən Ha, sonuncu bizim Xuduş. Sevə, sevə. XS Beauty. Qoy ürək qoyum. Xuduş necəsən? Ürək qoyum qoy. Dini hər şey istədi. Videolar var ki, maraqla baxıram sizin çəkilişdə. Montenegrodan gəldim. Eşq olsun, Yüska. Montenegroya da biz Çınar elə yaxşı getdik vaxtında gəldik. İndi viza eləyiblər. Hə, Məryəm Əkbər. Ayağımız yüngül idi. Biz elə oradan çıxanda viza yaratdılar. Yo, bir xeyli sonra oldu. Hə, çünki bir ay Elay keçməmiş. Ağa, Nərgiz, Ləman, Təranə Norveçdən, Seymur Bərdədən, Fazil Xədicə, Dilşad, Seymur bəyəndi, Fərqanə, Fərqanə, Ayşən, Ayşən, Yeganə, Nazlı, ürəyim ağrıdı. Nazlı, Ulduzə, Ulduzə. Leyla. Bayaq təzədən təkrar getdi deyəsən mən bir də girim çıxım. Yox, bura yazmayın. Videonun altında yazın. Ən son videonun altında mən oxuyuram. Instagrama da yaza bilərsiniz. Yeri gəlmişkən mən də oxuyuram. Ay ay ay. Darıxıram, day darım. Darıxıram. Eynək Bako çox sağ olun. Eynək Bako kral qayçı, Yeraz. Kamran. Kral çayçı, qayçı. Çox sevirik sizi Zəbrətdə. Kral çayçı. Amin inşallah. Kamran, Zəminə, Həlimə. Super Kamran. Super Hüseyn. Çox sağ olun. TikToka keçirən bir daha görək yenə yazanlar varmı? Göndərmələr də artıb. Can Ayzar bəy. Çox sağ olun. Artıq göndərmələr. Bilmirəm ki, mən adlara girib baxmaq istəyirəm. Ramil, Maya, misal. Prosta gərək onu sən uca girib baxasan. Elçin Ahu, Yusif, Elçin Könül. Avşar, çox sağ olun. Aytaç.